Salam kanalı için efirinde ben Lamiya Şerpanova'nın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə ve dünyada baş veren en son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı ve videoların daha çox insana çatması için beğeni paylaşmağı unutmayın. ...44 günlük 2-ci Qarabağ müharibəsində həlak olanların xatirəsi dekabrın 4-də saat 12:00-da ölkənin bütün ərazilərində bir dəqiqəlik sükutla yad edildi. Sükut Azərbaycanda elan olunan anım günü ilə əlaqədar keçirilib. Azərbaycan ərazisində nəqliyyatın və piyadaların hərəkəti bir dəqiqəlik dayandırılıb. Bakı dəniz limanında gəmilər və paytaxta avtomobillər siqnallar verib. Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən saat 12:00-da Əlahiddə İmum Qoşun Ordusu, Hərbi Hava Qüvvələri, Hərbi Dəniz Qüvvələri, Birlik, Birləşmə, Hərbi Hissə və Xüsusi Təyinatlı Hərbi Təhsil Müəssisələrində də şəhidlərimiz bir dəqiqəli sükutla yad edilib. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva şəhidlər xiyabanında olub və şəhidlərimizin əziz xatirəsini dərin ehtiramla yad ediblər. Dövlət başçısı Əbədi Məşəl abidəsinin önünə əkilil, birinci xanım Mehriban Əliyeva gül dəstələri qoyub. Azərbaycanın dövlət himni səsləndirilib. Bugün Türkiyədə də şəhidlərimiz yad edilib. Türkiyədə 90 min məsciddə şəhidlərimizin ruhuna dualar oxunub. Bunu Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükürpaşazadə bugün Heydər Məscidində Vətən Müharibəsi şəhidlərinin anım mərasimində çıxışı zamanı deyib. Stat, Türkiyə rəhbərliyinə və Türkiyə Diyanət İşləri Başqanı Ali Erbaba minnətdarlığımı bildirirəm. Bizim İranlı qardaşlarımız da şəhidlərimiz üçün dualar oxuyub, onlara da təşəkkürümü bildirirəm. Statın sonu. Fransa Milli Məclisi dekabrın 3-də Dağlıq Qarabağın tanınmasına çağıran qərar qəbul edib. 188 deputat qərarın lehinə, 3 deputat isə əleyhinə səs verib. Erməni mətbuatı bu barədə Fransanın Yerevandakı səfirliyinə istinadən xəbər yayıb. Qərar Fransa hökuməti üçün mütləq deyil. Qərar layihəsinin müzakirəsi zamanı Fransa Xarici İşlər Naziri Qarabağın tanınmasının danışıqlar üçün faydalı olmayacağını söyləyib. Qətnamədə millət vəkilləri münaqişənin mülki əhalinin təhlükəsizliyinə zəmanət verən həllinə nail olmağın, eləcə də sülhün bərqərar olmasının və Dağlıq Qarabağın tanınmasının vacibliyini vurğulayıblar. Fransa millət vəkilləri hökumətlərinə Ankaranın münaqişə dövründəki mövqeyini nəzərə alaraq Türkiyənin Avropa Birliyinə daxil olma məsələsinə yenidən baxılmasını təklif edib. Avropadakı, şərqdəki və dünyadakı xristiyan icmalarının ciddi şəkildə qorunmasının zəruriliyi vurğulanıb. Qərarda qeyd olunub ki, Fransa ATƏT-in Minsk qrupunun həmsədri olaraq münaqişədə bir tərəf vasitəçi olaraq qaldı, lakin Qarabağla bağlı danışıqlar prosesi Azərbaycanın hərbi əməliyyatları ilə pozuldu. Münaqişə zonasında Türkiyənin fəal dəstəyi ilə terror təşkilatlarından çox sayda muzlu var və Qarabağ ermənilərinə qarşı müharibə cinayətləri törətməkdədir ki, Orta Şərqdəki xristiyanların və yezidilərin əvvəllər üzləşdikləri məhv olma təhlükəsi yaradırlar deyə sənəddə bildirilib. Azərbaycan Xarici İşlər Nazirliyi Fransa Milli Assambleyasının Qarabağ müharibəsi barədə çıxartdığı qətnaməni tənqid edib. Fransa Milli Assambleyasının erməni xalqının və Avropa və Şərqin xristiyan icmalarının qorunması adlı qətnaməni qəbul etməsi Fransa parlamentinin növbəti tamamilə əsassız, qeyri-dost və təxribatçı fəaliyyətidir. Senatın ardınca aşağı palatanın qərəzli qətnamə qəbul etməsi Azərbaycana qarşı aparılan davamlı kampaniyadan xəbər verir deyə Nazirliyin açıqlamasında bildirilir. Nazirlikdən bildirilib ki, qətnamənin reallıqla heç bir əlaqəsi yoxdur. Milli Assambleya üzvləri məsələyə dini çalarlar qatmaq istəyir. Azərbaycan isə müxtəlif dini etiqad və etnik mənsubiyyətə malik insanların harmoniya və sülh şəraitində bir ailə kimi yaşadığı çox millətli və çox konfensiyalı dövlətdir. Azərbaycan, Ermənistan-Azərbaycan münaqişəsini dinlər arası və sivilizasiyalar arası toqquşma kimi qələmə vermək cəhdlərini rədd edir. Sülh və təhlükəsizlik üçün ciddi təhdid olan bu cür yanaşmanı
qətiyyətlə pisləyir. Azərbaycan Xariciler Nazirliyinin açıqlamasında deyilir ki, bu qətnamənin hüquqi qüvvəsi yoxdur. Lakin Senatın halında olduğu kimi Milli Assembleyanın sənədinin siyasi mənasını nəzər alaraq bu kökündən yanlış qətnamələrin beynəlxalq hüququn norma və prinsipləri BMT Nizamnaməsi və Helsinki Yekun Aktı BMT Təhlükəsizlik Şurasının 1993-cü il tarixli qətnamələri eləcə də Azərbaycan ilə Fransa arasında mövcud olan iki tərəfli sənədlər ilə ziddiyyət təşkil edir. Fransa qanunverici orqanının bu addımı ölkənin vasitəçi mandatına ciddi zərbə vurur, eləcə də iki tərəfli münasibətlərə kölgə salır. Onu da vurgulamaq lazımdır ki, Fransa Milli Assembleyası bugünə dək etnik təmizləməyə məruz qalan və fundamental insan hüquqları pozulan 1 milyon Azərbaycanlı haqda bir dəfə də olsun dinləmə keçirməyib və hər hansı qətnamə qəbul etməyib. Bu isə Fransa qanunverici orqanının tam qərəzli mövqe tutduğunu açıq şəkildə nümayiş etdirir. Təhsil Naziri Emin Əmrullayev vətən müharibəsində şəhid olan müəllimlərlə bağlı paylaşım edib. O, öz paylaşımında yazıb. Azərbaycan müəllimi vətən müharibəsindən üzü ağ, başı uca çıxdı. Həm özü şəhidlik zirvəsinə ucaldı, həm də yetişdirdiyi vətən övladları bu adı haqq etdilər. Düşmənə dərs keçən müəllimlərimizi etiramlanırıq. Ermənistan hökuməti hərbi əməliyyatlar zamanı zərər çəkmiş şəxslərə ödəyəcəyi bir dəfəlik kompensasiyanın məbləğini açıqlayıb. Ermənistan Nazirlər Kabinetinin dekabrın 3-də keçirilən toplantısında Əmək və Sosial Məsələlər Naziri Mesrob Arakelyan bildirib ki, həlak olanların ailələrinə 10 min dollar, 1-ci, 2-ci və 3-cü dərəcəli əlilliyi olan şəxslərə isə 6 min dollar, 4 min dollar və 2 min dollar bir dəfəlik kompensasiya ödəniləcək. Azərbaycan sərhədləri yaxınlığında yaşayan və hərbi əməliyyatlar nəticəsində evləri zədələnmiş şəxslərə də yardım ediləcək. Evi daha çox zədələnmiş bir ailəyə isə yeni ev tikiləcək. İkinci Qarabağ müharibəsində məğlubiyyətə uğrayan Nikol Paşinyanın reytingi olduqca aşağı düşüb. Belə ki, baş nazirin reytingi 85%-dən 45% enib. Sputnik Armeniya xəbər verir ki, bu ABŞ-ın Gallup International Association-ın Ermənistanda keçirdiyi rəy sorğusunda məlum olub. Şirkətin direktoru Aram Navasardanyan sorğunun noyabrın 25-dən dekabrın 2-sinə də keçirildiyini açıqlayıb. Onun sözlərinə görə, sorğu ölkənin bütün ərazilərini əhatə edib və telefon vasitəsilə aparılıb. Qeyd olunub ki, rəy soruşanların 38% Nikol Paşinyanın vəzifəsini icra etməsini istəyib. ABŞ Prezidenti Donald Trump'ın qızı Ivana Trump 2017-ci ildə atasının Trump Hotel'də keçirilmiş andiçmə mərasimi zamanı yüksək qiymətlərlə əlaqədar dindirilib. Bu barədə Prezidentin qızı öz Twitter hesabında yazıb. O, 5 saat ərzində Kolumbiya dairəsinin baş prokurorluğunda ifadə verdiyini bildirib. Ivana Trump hesab edir ki, onun dindirilməsi siyasi motivli qisas alma nümayişi olub. Qeyd edək ki, daha əvvəl Ivana Trump atasının prezidenti müddətin bitdikdən sonra öz siyasi kariyerasına başlaya biləcəyini söyləmişdi. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.